Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunur. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev sot yarım torpaq sahəsində inşa olunub. 2 mərtəbə 5 otaqdan ibarətdir. Birinci mərtəbədə 2 otaq, ikinci mərtəbədə 3 yataq otağıdır. Yol kənarında yerləşir, yol asfaltdır, kanalizasiya sistemi mərkəzidir. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Evin içərisində də bəzi əşyalar qalacaq. Qarajla birlikdə həyətə bir maşın rahatlıqla daxil olur. Girişdə sol tərəfdə mətbəx yerləşir. Hamam və sanitar qovşaq. Bir otaq, solda, sağda ikinci yataq otağı və qalxaq ikinci mərtəbəyə. Evin yerləşmə yeri Sabunçu rayon Zabrat qəsəbəsidir. 71 nömrəli məktəbə yaxın məsafədədir. Yolu asfaltdır, kanalizasiya sistemi də mərkəzidir. Ətrafı da tam yaşayışdır. İstilik sistemi kombidir. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Polu laminatdır. Sol tərəfdə mətbəx yerləşir. Satış zamanında mətbəx mebeli evdə qalacaq. Yalnız evdən elektronika və girişdə bu sağdakı giriş şkafı götürüləcək. Və sağ tərəfdə də qonaq otağı. Sənədi bələdiyyə sənədidir. Yerləşmə yeri Sabunçu rayon Zabrat qəsəbəsidir. 71 nömrəli məktəbə yaxın məsafədədir. Dəhlizin sonunda sağda bir otaq, solda ikinci yataq otağı. Və burada da hamam və sanitar qovşaq ikisi birlikdə. Ev qeyd etdiyim kimi yerləşir Sabunçu rayon Zabrat qəsəbəsində, sot yarım torpaq sahəsində inşa olunub. 2 mərtəbə 5 otaqdan ibarətdir. 2 ailə üçün də uyğundur. Əşyalı satılır. Qiymət 95.000 manat. Real alıcıya endirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Qiyməti yenidən qeyd edim, 95.000 manat. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.